Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Usta paketin altından 80 bin dolar tapdı, görün nə etdi. Ev təmiri zaman maraqlı olay yaşanıb. Belə ki, evi təmir edən usta ev sahibinin paketin altında gizlətdiyi və sonradan unutduğu 80 bin doları tapıb. O, daha sonra həmin məbləği olduğu kimi sahibinə təhvil verib. Bu barədə görüntülər sosial şəbəkələrdə yayılıb. Milli, az sözü gedən fotonu təqdim edir.